Hər kəsə salam əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Müğənni Manaf Ağayev işğaldan azad edilən Füzuli şəhərinə yollanıb. Axşam az xəbər verir ki, sənətçi həmin görüntüləri sosial şəbəkədə paylaşıb. O, Füzuliyə işğaldan azad olunandan sonra ilk dəfə getdiyini vurğulayıb. Doğma Füzulimdə Allah bütün Qarabağlılara Qarabağımızın hər gürşəsini görməyi nəsib etsin. Adam görəndə həm sevinir, həm kövrəlir. Manaf Ağayevin bahalı avtomobillə Füzuliyə getməsi sosial şəbəkədə müzakirələrə səbəb olub. Müğənni daha sonra həmin görüntüləri Instagramdan silib. Manaf Ağayevin Füzulidən olan görüntülərini sizlər üçün təqdim edirik. Buyurun, izləyin. Əmənəm, xoş gəlmişsən. Canım ay Füzuli, canım ay Füzuli. Ağrı gəldi Füzuliyində gəldi. Həqiqətən adam görəndə həmi sevinir, həmi kövrəlir. Buna bax, buna Alifort, biləsən də mənim kəndim. Belə qabaq köyün Alifortda bu doğrudur. Rəbbim, Allah bizə qismət eləsin. Təmiz gedək o Füzulinlə özünlə qismət eləyək. İndi yəqin ki, gedəcəyib tezliklə. Rəbbim. Uzalı qalıbdır əl səndən ötürü, qürbətə dönübdür güzəlim məni. Közər boğzumda il səndən ötürü, közər boğzumda dil səndən ötürü. Dalalım maşına Füzulim məni. Allah hamd olsun. Öpürəm. Koydum. Bir daha burada şaşırdım.